iş adamı Mürvət Həsənli ilə vəkil Aslan İsmayılov arasında bir ildən çoxdur davam edən məhkəmə prosesi bu gün başa çatıb. Səbail rayon məhkəməsində hakim Azər Tağıyevin sədrliyi ilə baş tutan məhkəmə iclası hakimin korrupsiyaya qarşı mübarizə idarəsinin işlə bağlı göndərdiyi sənədlərlə tərəfləri tanış etməsi ilə başlayıb. Sonra hakim məhkəmə istintaqının yekunlaşması barədə ittiham və müdafiə tərəfinə müraciət edib. İttiham tərəfinin narazılığı olmasa da, təqsirləndirən şəxs Aslan İsmayılov buna etirazını bildirib. Hakim buna məhəl qoymayaraq məhkəmə istintaqının yekunlaşdığını elan edib. Bundan sonra məhkəmə çıxışlar üçün tərəflərə söz verib. Mürvət Həsənli bir daha Aslan İsmayılovun məhkəmə zalında həbs edilməsi barədə məhkəmədən hökm çıxarılmasını xahiş edib. Təqsirləndirən şəxs çıxışı zamanı şəxsinə qarşı ünvanlanan ittihamları qəbul etməyib. Hakim ona son söz üçün çıxış etməsini istəsə də, Aslan İsmayılov bundan imtina edərək məhkəmə çıxışı zamanı fikirlərini ifadə etdiyini bildirib. Bundan sonra məhkəmə müşavirəyə yollanıb. Yarım saat davam edən müşavirədən qayıdan hakim qərarı elan edib. Qərara əsasən Aslan İsmayılovun qazancının 15%-in dövlətinin xeyrinə tutulmaqla o 1 il 6 ay müddətinə islah işlərinə məhkum edilib. Həmçinin o 1500 manat cərimələnib.